Hər vaxtınız xeyir, dəyərlilər dostlar. Hər birinizi xoş gördük. Sizlə yenə mənəm, Sevinc İntiqam qızı. 2-ci sinif Azərbaycan dili dərslərinə davam edirik. Bugünkü mövzumuz dərsligimizin 168-169-cu səhifələrini əhatə edən Atalar sözü mövzusu olacaq. Mövzumuz haqqında qısaça məlumat verəcəm sizə. Ən əvvəlcə onu qeyd edim ki, atalar sözləri mövzusuna Proqramda 4 saat vaxt ayrılıb və mövzunun 6 əsas standartı var. Müşahidə etdikləri, eşitdikləri və oxudukları haqqında danışmaq, mətində verilmiş yaxın mənalı və əks mənalı sözləri fərqləndirmək, mətindəki əsas fikri həyatla əlaqələndirmək, marağına uyğun seçdiyi nəzm nümunəsini əzbərdən yazmaq, mətində rast gəldiyi yeni sözlərin yazılış və tələffüsünü müəyyənləşdirmək üçün lüğətdən istifadə etmək, tələb olunan məqsəd və intonasiyaya görə cümlə qurmaq və müvafiq durğu işarələri ilə tamamlamaya bilmək. Mövzumuz bildiyinizə görə atalar sözləridir və atalar sözləri haqqında övladlarınıza qısa da olsa məlumat verməlisiniz, dəyərli dostlar. Nədir atalar sözləri? Atalar sözü Xalqın yaratdığı və əsrlərdən bəri özünə həyat düsturu etdiyi hikmətli və ə, möcüz sözlərdir. Mövzu müxtəliflə yeylə yanaşı, bitmiş fikir, ümümləşdirmə və nəticə atalar sözlərinin xass olan cəhətlərdir. Atalar sözləri xalqın həyatda sınanmış Müdriklik nə sihhətli fikirlərindən ibarət olur və böyük əxlaqi tərbiyəvi əhəmiyyət daşıyır. Əsas səciyyə və xüsusiyyətinə görə həcmcə kiçikliyi, lakin mənaca hikmətli və nəsiətlə olması ilə seçilir. Atalar sözləri bitmiş e, bir fikir ifadədir. Həm həqiqi, həm də məcazi mənada işlənir. Məsələn, həqiqi mənada işlənən atalar sözləri haqqında bir neçə nümunə verim. E, doğru söz acı olar, iş insanın cəvhəridir, e, yaxşı dost qardaşdan irəlidir şəklində olan atalar sözləri həqiqi mənada işlənən atalar sözləridir. Məcazi mənada işlənən atalar sözləri isə, məsələn, Boynuzsuz qoçun qısası boynuzlu qoçda qalmaz. İlanın ağını da lənət qarasına da.Islanmışın yağışdan nə qorxusu? Ağacı qurd içindən yeyər. E, qudurmuş köpəyin ömrü 40 gündür və e, bunun kimi atalar sözləri məcazi mənada işlənən atalar sözlərinə aiddir. Atalar sözlərindən yazılı ədəbiyyatda da geniş istifadə olunur. Abbas Seyyidun əsərlərində, Necəf bəy Vəzirovun əsərlərində, Əbdülrəhim bəy Haqqferdiyevin əsərlərində ə, deməli şifahi xalq ədəbiyatından götürülmüş atalar sözlərinə rast gəlmək olur. Tapmacı kimi atalar sözləri də həm nəzmlə olur, həm nəsrlə, yəni həm cümlə şəklində, mətn şəklində olur, həm də şeir şəklində. Şeir şəklində olan atalar sözlərindən bir nümunə götürüb göstərim. Məsələn, hər nə yedin dadındır. Hər nə verdin adındır. Hər nə qaldı yadındır. Nəsim şəklində olan atalar sözləridir. Digər biz öyrəndiyimiz atalar sözləri isə, məsələn, ucuz ətin şorbası olmaz şəklində olan atalar sözləri isə, deməli, nəsr şəklində olan atalar sözləridir, dəyərli dostlar. Atalar sözləri haqqında övladınıza bu şəkildə məlumatlar verdiyin dildən sonra və yaxud da ki, əsiz müəllimlər siz övladınıza, şagidlərinizə, sinfinizə bu haqqdakı kifayət qədər məlumat ötürdükdən sonra həmin məlumatları yoxlamaq məqsədi ilə müəyyən suallarla müraciət edə bilərsiniz sinfinizə. Məsələn, atalar sözlərinin hansı xüsusiyyətləri var, hansı mövzuda olur atalar sözləri, neçə növ atalar sözləri tanıyırıq şəklində Deməli, atalar sözləri ilə bağlı müəyyən suallar istiqamətləndirə bilərsiz övladlarınıza, şagirdlərinizə və bu mövzu ilə bağlı hər hansı bir mövzuda müxtəlif atalar sözlərini tapıb, kəşf edib, araşdırıb, öyrənmələri və yazıb gətirmələrini də istəyə bilərsiniz. Yadda saxla bölümündə qısa bir məlumat verilib bu haqqda. Ata-babalarımız öz həyat təcrübəsini atalar sözləri vasitəsilə gələcək nəsillərə ötürə bilər. Atalar sözü müdrik fikir ifadədir. Öyrəndiyimiz söz müdrik sözüdür. Müdrik sözü ağlı, dərin mənalı deməkdir. 1-ci tapşırığa keçdi alırıq. Yalan ayaq tutar, amma yeriməz atalar sözünü misralarla izah et. Aşağıdakı atalar sözlərindən hansı bu atalar sözü ilə eyni mənalıdır? Bu tapşırığın şərtinə əsasən şagirdlər, övladlarımız rastlaşdıqları situasiyalardan misallar gətirərək atalar sözlərini izah edə bilərlər. Və daha sonra variantları müşahidə müzakirə edə bilərik. Yalan olmasa, doğru yerməz, bu yanlışdır. Yalan cücərər, ancaq bitməz. Yalan danışan yanındakını qanmaz yerinə qoyar şəklində e, hansı sözlə eyni mənalıdır? Yalan cücərəc ancaq bitməz, yəni B variantı var. Keçərək ikinci tapşırığımıza. Əvvəli birinci sütunda verilən atalar sözlərinin davamı ikinci sütunda verilib. Əvvəli birinci sütundadır, davamı ikinci sütundadır. Bunları deyir, tamamla, tap və dəftərinə yaz. Baxırıq. Yorğanına bax ayağını uzat. Şərti şumda kəs, xırmanda yabalaşmayasan. Sən saydığını say, gör fələk nə sayır. Quyuya tüpürmə, suyunu içməli olarsan. Od yanmasa, tüstü çıxmaz. Yağışdan çıxdıq, yağmıran düşdük. Bu şəkildə tapşırığı tamamlayıb dəftərlərimizə köçürüb öyrənə bilərik, əziz dostlar. 3-cü tapşırığa keçid alırıq. Aşağıdakı atalar sözlərində əks mənalı sözlərin yeri səhvdir. Onları düzgün işlətməklə atalar sözlərini oxu. Bunu dəftərlərimizə də köçürdə bilərik. Məsələn, kiçik olan yerdə böyük danışmaz. Atalar sözünün əslində böyük olan yerdə kiçik danışmaz şəklində yazmalı və öyrənməliyik. Vətən cənnət olsa da, yenə qürbət yaxşıdır. Burada qürbət cənnət olsa da, yenə vətən yaxşıdır olmalıdır. Ağıl ilə beli, bal yemə, cahil ilə daş daşın. Burada cahil ilə bal yəmə, aql ilə daş taşı şəklində yeni formasını, əsl formasını yazaraq dəftərimizə öyrənə bilərik. 4-cü tapşırığa keçid alırıq. 4-cü tapşırıqda deyilir: Verilmiş atalar sözlərində səhv düşmüş sözlərinin yerini müəyyənləşdir və onları düzgün oxu. Dostsuz quş qanatsız insan kimidir. Qanatsız quş dostsuz insan kimidir. Acı söz doğru olur. Doğru söz acı olur, olmalıdır. Bağa bax, üzün olsun, yeməyə üzüm olsun şəklində. Deməli Bu atalar sözündə Bağa bax, üzüm olsun. Yeməyə üzün olsun şəklində dəyişərək dəftərimizə yazıb doğru şəkildə öyrənirik. İstəyirsən bel külək al əlindən bal çörək şəklində olan yazılan atalar sözünü istəyirsən bal çörək al əlinə bel külək şəklində dəyişərək doğru olan formada dəftərinizə yazır və öyrənirik. Qışda işlə, yayda dişlə. Əslində olacaq ə yayda işlə, qışda dişlə. Və 5-ci tapşırığa keçdiq. Verilmiş sözlərdən istifadə edərək cümlələri tamamla və atalar sözlərini dəftərinə köçür. Əmanətə xəyanət olmaz. Papaq başda yırtılar, başmaq ayaqda. Dam birək üstə durar. Dirək. Qızıl açar, dəmir qapıları açar daş düşdüyü yerdə qalar şəklində yazıb tamamlayırıq. Və keçirik növbəti tapşırığa. Bu tapşırıqları etdikdən sonra dəyərli dostlar, arada kiçik bir fasiləmiz oldu. Üzrli hesab edin, texniki bir problemimiz oldu deyə dayandıq. Daha sonra 6-cı tapşırığa keçməmişdim. Əladə. Övladlarınıza ə, və yoxdaki şagidlərinizə <coughs> tapşırıqlar verə bilərsiniz əlavə. Məsələn, yol böyükdür, su kiçiyin atalar sözünün mənasını izah etməsini. Sizcə niyə su, ə, su gətirəndə ilk növbədə kiçiyə təklif edilməlidir? Kiçiklər isə hər zaman böyüklərə yol verməlidirlər. Bu şəkildə bir tapşırıq verərək onların atalar sözlərindən öyrəndiklərini ə, sizə ə, izah etmələrini istəyə bilərsiniz. Daha sonra keçəcək 6-cı tapşırığa, dəyərli dostlar, 6-cı tapşırıq dil qaydalarına aiddir. Cümlələrin sonunda müvafiq durğu işarələrini qoymaqla atlar sözlərini dəftərinizə köçürün. Sən ağa, mən ağa, inəkləri kim sağa? Sual işarəsi. Ota yanmasın, od yanmasın, tüstü çıxmasın. Çağrılan yeri ar eləmək, çağrılmayan yeri dar eləmək burada nida əmridir. Çünki cümlələrin sonunda durğu işarələri. Nəqli cümlənin sonunda nöqtə qoyulur. Yəni bizim istifadə etdiyimiz təsdiq cümlələri hər hansı bir məlumatı bizə ötən cümlələrin hamısının sonunda nöqtə qoyulur. Sual məqsədi ilə istifadə etdiyimiz cümlələrin Hamsının sonunda sual işarəsi qoymalıyıq. Yəni həmin cümlələrin mütləq bir cavabı olunmalı. Cavab alınmalıdır. Əmr cümləsinin sonunda nü, nöqtə və yoxdursa ki, nida qoyuruq. E, nida cümlələrinin sonunda isə daima nida işarəsindən istifadə edirik. Və sonuncu tapşırığımız cümlələrin sonunda müvafiq durğu işarələrini əlavə et və dəftərinə köçürdür deyir. Xaqani Şirvanı uşaqlıqda çox hazır cavab olub. nöqtə Azərbaycan şairlərindən kimlərin adını çəkə bilərsən? Sual. Bir də belə söz danışma. Nida. Eh, səndən bu hərəkəti gözləməzdim. Nida şəklində. Tamamlayaraq dəftərlərimizə köçürürük, dəyərli dostlar. Beləliklə bu gün biz Atalar sözləri mövzusunu sizinlə bir yerdə öyrənmiş olduq, mövzu ilə bağlı tapşırıqlar verə bilərsiz övladlarınıza internetdən hər hansı bir mövzuda. Məsələn, anayayıd, atayaaid, zəhmətə aid, qayğıya aid atalar sözlərini tapıb yazmalarını və öyrənmələrini istəyə bilərsiniz. Günlük bu qədər. Yeni mövzumuzla tanış olduq. Növbəti mövzumuzda da bizimlə bir yerdə olmaq istəyirsinizsə, təbii ki, kanalımıza abunə olmağı unutmursunuz və bildirişlər düyməsini açıq saxlamağı unutmursunuz. Videolarımızı bəyəndinizsə, bəyənmə düyməsinə basıb paylaşmağı da unutmursunuz, dəyərli dostlar. Videoların başlanğıcında, ortasında və sonunda çıxan reklam çarxlarını ötürmədən sona qədər izləməyiniz xahiş olunur. Növbəti dərslərimizdə görüşərik dostlar. Allah hamanında, hələlik.